Ermənistan tərəfində müxtəlif, xüsusən revanşist ruhlu və azərbaycanofob və türkofob təfəkkürün hakim olduğu, çox güclü dərəcədə hakim olduğu mövcud qruplar, siyasi qruplar, qalsiyanda bunlar içində kilisə var, Qarabağ klanı var, erməni diasporasının müxtəlif nümayəndələri var, erməni bürokratiyasının, xüsusən təhlükəsizlik bürokratiyasının insanları var. Bunların öncəliyi budur. Əvvəllər deyirdilər ki, Qarabağ itirilərsə Ermənistan itirilər. Sonra dedilər, dörd kənd itirilərsə Ermənistan itirilər. İndirə deyirlər, Zəngəzur itirilərsə Ermənistan itirilər. Yəni, sabahlarımı yəqin ki, ondan əvvəlcə də deyirdilər ki, Azərbaycanla Ermənistan sərhədindəki o onların iddialarına görə bir 150 kvadrat kilometrlik ərazi var ki, onlar ki, Azərbaycanın nəzarətindədir. Erməni tərəfi hər zaman bu cür məsələləri ola bildiyincə şişirdərək və ola bildiyincə qabardaraq Paşinyanı pis vəziyyətdə qoyacaq gündəmlər hazırlamağa çalışır. Dolayısıyla Qalstiyanın, onun tərəfdarlarının, bu cür ona bənzərlərinin, bu cür əsqlamalarını çox görmüşük. Hələlik burada görünən məqam odur ki, Paşinyan daxili siyasətdə bu prosesləri yaxşı idarə edə bilir. Erməni xalqı da onlardan daha çox Paşinyanın yanındadır ya da Paşinyanın xəttinə daha yaxın durur. Yəni, deyirsiniz ki, Zəngəzur səfəri hansısa buradakı etirazları yenidən gücləndirə, aktivləşdirə bilməyəcək? Yox, burada gücləndirməyəcək ayrı bir məsələdir. Gücləndirməyə xidmət edəcək, müəyyən intisansımlar yaradacaq, müəyyən yürüşlərin ortaya çıxmasına səbəb olacaq. Ancaq bu, Ermənistanla Azərbaycan arasındakı normallaşma prosesini ya da üzərindəki müəyyən razılaşmaları dayandıra bilməyəcək. Ola bilər, bunların açığa çıxmasını bir az gecikdirsin, ancaq bunun bu razılaşmanın olmasını və həyata keçməsini əngəlləyə bilməyəcək.